Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Nəhayət ki, gözlənilən qərar verildi. Sentyabr ayında dərslərə start veriləcək. Belə ki, bugün keçirilən brifinqdə təhsil naziri Emin Əmrullayev deyib ki, məktəbə qədər təhsil və bağçalarda distant təhsil mümkün deyil. Ailələrin işləməsini nəzər alaraq, uşaq bağçalarının sentyabrın 15-dən başlayaraq, epidemioloji vəziyyət nəzər alınmaqla fəaliyyəti bərpa ediləcək. Ancaq bu, ölkənin bütün regionlarına eyni anda şamil edilməyəcək. Oktyabr ayının 1-nə dək müşahidə aparılacaq. Əgər epidemioloji vəziyyətdə kəskin dəyişiklik olmazsa, bu devam edəcək. Bəs məktəb və universitetlərdə dərslər necə tənzimlənəcək? Nazirin açıqlamasına görə sentyabrın 15-dən ibtidai siniflərin həftədə 2-3 dəfə məktəbə gəlməsi ilə dərslərin təşkili nəzərdə tutulur. Əgər virusun yayılması stabil olarsa, həftədə 3 dəfə, çoxalarsa həftədə 2 dəfə şagirdlərin dərsə gəlməsi planlaşdırılır. 5-ci sinifdən 11-ci sinifə kimi şagirdlərin dərslərinin isə onlayn keçirilməsi təklif olunur. Nazirin sözlərinə görə sentyabrın 15-dən 5-ci sinifdən 11-ci sinifə kimi şagirdlərin dərslərinin onlayn keçirilməsi daha çox məqsədə uyğundur. Oktyabrın 1-dən 5-ci sinifdən 9-cu sinifədək şagirdlərin həftədə 2 və ya 3 dəfə əyani dərsə gəlməsi planlaşdırılır. Oktyabrın 15-dən isə 10-cu və 11-ci siniflərin əyani dərsə başlaması planlaşdırılır. Ali təhsil müəssisələri isə sentyabrın 15-dən dərslərə onlayn başlayacaq. Oktyabrın 1-dən 1-ci kurs tələbələrinin dərsə əyani gəlməsi planlaşdırılır. Oktyabrın 15-dən sonra isə laboratoriya işi tələb edən bəzi ixtisaslar üzrə əyani təhsilin təşkilinə icazə veriləcək. Noyabrın 2-dən sonra isə fərqli qərarların veriləcəyi gözlənilir. Xəbər verdiyimiz kimi sentyabr ayının 1-dən yoluxma faktlarının artması səbəbindən Şirvan şəhərində sərtləşdirilmiş karantin rejimi tətbiq ediləcək. Tibbi ərazi bölmələrini idarə etmə birliyi yoluxma mənbəyinin lokal qapanması barədə qərar qəbul edib. Şirvan şəhərində koronavirusa yoluxma faktlarının artması tibb müəssisələrindən qaynaqlanırmış. Təbib Şirvanda monitoring apardığını və xəstəxanalarda qüsurlar aşkarlandığını bəyan edib. Qurumun həmin qüsurların aradan qaldırılması üçün Şirvan Şəhər Mərkəzi Xəstəxanası və Şirvan Şəhər Müalicə Diagnostika Mərkəzində bir sıra tədbirlər görüldüyünü söyləyib. Bildirib ki, şəhərin yoluxma mənbəyinin lokal qapanması barədə qərar qəbul edilib. Əhali əvvəlcədən məlumatlandırılmaqla zəruri izolyasiya və dezinfeksiya tədbirlərinin həyata keçirilməsi məqsədi ilə Şirvan Şəhər Mərkəzi Xəstəxanası, eləcə də Şirvan Şəhər Müalicə Diagnostika Mərkəzinə xəstə qəbulu müvəqqəti olaraq dayandırılacaq. Bu zaman xəstəxanada əvvəlcədən müalicə alan xəstələrin müalicəsi davam etdiriləcək. Yeni müraciət edən xəstələrə ambulator və stansiyonar xidmətlərin göstərilməsi ətraf rayonların xəstəxanalarında təmin ediləcək. Ramiz Mehdiyevin nəvəsinin toyunda rəqs edən ombudsman vətəndaşların tənqidi ilə üzləşdi. Son günlərdə ciddi ictimai etirazlara səbəb olan Ramiz Mehdiyevin nəvəsinin toy qalmaqalı getdikcə böyüməkdədir. Belə ki, Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevin nəvəsinin toyundan yeni görüntülər üzə çıxıb. Toya qatılan bir çox dövlət rəsmiləri, vəzifəli şəxslər insanların qınaq obyektinə çevriliblər. Toy şənliyi görüntülərində ombudsman Səbinə Əliyevanın rəqs etməsi də yer alıb. Toyda müğənni Eyyub Yaqubovun da iştirak etdiyi iddia edilsə də, sənətçinin köməkçisi məsələ ilə bağlı bunları səsləndirib. Stat, hazırda özümdə Eyyub bəyi tapa bilmirəm, amma biz həmin toyda iştirak etməmişik. Orada Eyyub bəyin səsindən fonoqram veriblər. Yəqin həmin mahnını DJ qoyub. Statın sonu.
Türkiye'den resmi Bakını memnun edecek daha bir açıklama. Son vaxtlarda ülkemize desteğini giderek artıran Türkiye resmileri daha bir hərbi desteklerini dilə gətiriblər. Milli Müdafiə Naziri Hulusi Akar verdiği açıklamasında Ermənistanın Azərbaycanla sərhəd bölgələrdə təxribatçı hərəkətlərini kəskin şəkildə pisləyib. O, Ankaranın Azərbaycan Silahlı Qüvvələrinin döyüş hazırlığının artırılmasında mümkün töhfə verməyə hazır olduğunu qeyd edib. Stat. Azərbaycan türkü Türkiyənin öz qardaşıdır. Azərbaycan və Türkiyə bir millət, iki devlətdir. Bundan heç kimin şübhəsi olmasın. Tovuza edilən hücumu şiddətlə qınayırıq. Biz burada tərəfik, haqdan, hüquqdan, qardaşlıqdan yanayıq. Onlar bizim üçün qardaş xalqdır. Türkiyə Azərbaycanın tərəfində olub və olacaq. Statın sonu. Nazir bildirib ki, təlimlər və işbirliyi mövzusunda müxtəlif tətbiqatlarla əməkdaşlığı davam etdirirlər. Onun sözlərinə görə Ermənistan arxasındakı mərkəzlərdən güc alaraq öz həddini aşan işlərə girişir. Edilən hücumun heç bir müdafiə ediləcək tərəfi yoxdur. Bunu hər kəsin görməsini istəyirik, deyən nazir söyləyib ki, Ermənistan tərəfi təkcə Azərbaycana deyil, Türkiyəyə qarşı da absurd və əsassız hücumlarla çıxış edir. Stat. Tarixi hadisələr arxiv materiallarında aydın şəkildə əks olunur. Qərəzlilik heç bir nəticə verməyəcək. Statın sonu. Uzun müddətdir ki, kriminal aləmdə bir məsələ müzakirə olunur. Türkiyədə öldürülən Lotu Gülünün imperiyasına bundan sonra kimin rəhbərlik edəcəyi? Məlumata görə Lotu Gülünün imperiyasını artıq onun kiçik qardaşı 44 yaşlı qanuni oğru kriminal aləmdə Namiq Bakinski kimi tanınan şəxs rəhbərlik edəcək. O, artıq öldürülən qardaşının işlərini qəbul edib tərəbəz bazarlarının tacirləri artıq ona xərac verməyə başlayıblar. Böyük qardaşı Nadirlə birlikdə həbs olunan Namiqə 1996-cı ilin oktyabrında Azərbaycan Ali Məhkəməsi tərəfindən hökm oxunub. Nadir 15, Namiq isə 27 il azadlıqdan məhrum edilib. Ancaq hər iki qardaş vaxtından əvvəl sərbəst buraxılıb. Namiq 2001-ci ilin aprelinə qədər azadlığa çıxıb və 2013-cü ildə İstanbulda qanuni oğru adını alıb. 22 il həbsdən sonra 2017-ci ilin payızında Nadir Səlifov sərbəst buraxılıb. O, hələ həbsdəykən Rusiyadakı tərəvəz bazarlarının əksəriyyətinə nəzarət edirdi. Nadir Səlifov ilk olaraq Sverdlovski vilayətinin tacirləri xərac veriblər. Daha sonra o, Sibir və Rusiyanın cənubundakı bazarları nəzarətə götürüb. Vladimir Putin Belarusa kömək üçün silahlı qüvvə hazırlayıb. Rusiya Prezidenti Vladimir Putin Rusiya 1 telekanalına müsahibəsində deyib ki, Lukaşenko ondan ehtiyat hüquq mühafizə işçiləri hazırlamağını istəyib. Putin də bu xahişi bir şərtlə, ancaq vəziyyət nəzarətdən çıxana qədər istifadə edilməyəcəyi barədə razılaşdıqdan sonra qəbul edib. Putinin sözlərinə görə Rusiyanın təhlükəsizlik sahəsində Belarus qarşısında öhdəlikləri var. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Namiq Həsənov özünə asaraq intihar edib. Həsənovun anası dünyasını dəyişəndən sonra səhhətində ciddi problemlər yaranıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Qeyd edək ki, 1966-cı il təvəllüdlü Namiq Həsənov 2006-cı ildən Bakı şəhəri 11 sayılı vəkil bürosunda çalışırdı. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.